ərəb əlifbası türk sənətkarlar əlində seçdirməsi mənim talimi həll etdi. Ömrümün 48-ci ilində Allah hər şeydən xəbərdardır mübarək kəlamını ağac üzərində həkk etdim. Baxdım, ürəkləndim. Gəlimli, gedimli dünya, son ucu ölümlü dünya deyən ozanlar ozanı Dədə Qorqud silsiləsinə də burada başlayıb Seyfəddin. Bütün günü burada keçərdi. Doğrusu elə indi də belədir. Vaxtın necə keçdiyindən xəbəri olmazdı. Küçəyə çıxanda görərdi ki, hava qaralıb. Elə buna görə hərdən evdə məzəmmət edərdilər onu. İçəri şəhər bir xalqın mənəvi dəyərlərini özündə cəmləşdirən nəfis əlyazma kitabına bənziyir. O, Bakının qədimliyini əks etdirən şəhər içində şəhərdir. Onun dəyərini artıran daş üzərində milli nəbati naxışlar, müxtəlif figurlardır. Hər dəfə içəri şəhəri gəzəndə elə bil, yenidən kəşf edirik onu. Bir sirli musiqi kimi axıb tökülür insanın könlünə. Bu nə sirdir görəsən? Məlum deyil. Bircə o məlumdur ki, bu sirli aləmdən hərə özü üçün nə isə aparır. Mən bütün işlərimi görməzdən əvvəl İçəri şəhəri, Şirvanşahlar sarayını təkrar-təkrar gəzirəm. O yerlərdən demək olar ki, çox şey öyrənirəm. İndi Şirvanşahlar sarayında bərpa işləri gedir. Orada mənə bir sifariş verilib. Sifariş belədir. Sarayda daş üzərində olan ornamentləri ağac üzərinə köçürməliyəm. Binalardakı, divarlardakı naxışları görəndə hiss edirsən ki, içəri şəhərə adi seyirci gözü ilə baxmaq mümkün deyil. Şərqlə qərbin memarlıq elementlərinin sintezindən yaranan gözəllik insanı heyrətə gətirir. Şirvanşahlar sarayı Azərbaycan memarlığının zirvəsidir. Daş oymaları, şəbəkələri, tağ birləşmələrini dəfələrlə seyr edən usta, hər dəfə onları yaradan qədim sənətkarların fəlsəfi duyumuna, incə zövqünə heyran qaldığını bildirir. Çalışır ki, onlardan nəyisə öyrənsin, yaratdığı əsərlərdə bu möcüzələrin də nəfəsi duyulsun. Odur ki, daş oymaları kitablardakı yazılarla, ornamentlərlə tutuşdurur. Uğurlarının əsarını da məhz burada tapır. Mən ağac üzərində gördüyüm işlərdə, bu işlərin hamısının müxtəlif ağaçlar, əvvəl çəkin başladığım işlərdə fıstıq ağacı üzərində işləmişəm. Bir də ki, qırmızı ağac, o qırmızı ağac, maraqlı ağac, yəni rəngində maraqlıdır, eyni zamanda farklı olası çox. Sonra gördüyüm işlərin əksəriyyəti qoz ağacıdır. Qoz ağacı da elədir ki, qoz ağacının özü həm keyfiyyətli nöqtəyə nəzərdən, həm çətin yonulur. Mənim üçün də çətin görülən iş daha da maraqlıdır. Onun üstündə nə qədər çətinliklə bu işi görülürsən. Bu onu sübut edir ki, bu işin möhkəmdir, ömrü uzun ola bilər. Eyni zamanda ağacın keyfiyyəti də daha güclüdür. Bu gördüyüm işlərdə mən heç birinə nə laq, nə əlif, heç birinə başqa material vurmuram. Gördüyüm işin bu yeyilən ləpə qozların parçanın arasında əzirən, o parçaya qoyulan
yağın hemen ben gördüğüm işlerin için söktüm. Bu kaydıyla meyyen öyledir ki burada ağaç gerek tamam öz ömrüm başa vurmuş olsun, kurumuş olsun hemen ağaçların üstünde işleyeceğim. Bir defa Pakistan'dan gelen Sesliydi, o vakit Sesliydi olan sefir gelmişti Azerbaycan'a, bizim enstitüde geldi, benim işlerime bakanda o tercümeçi vasıtasından benimle soruştu ki, bu işler sizde nesillikten var yoksa bunu ne öğrenmişsin? Baba ben doğrudan da bizde ağaç üzerinde hiç kes işlememişti ama ben öyle bir söz derim ki, biz eğer mismar üzerinde iki defa çekici düz vurabiliriz ama bu dahi taraftan gelmez, dahi taraf ve senet demirçidirler. Sözü de yatımdan demeye bacarırsam bu ata taraftan gelmez, benim atam da el aksakal olur. Demek ben bu işleri bunun hiçbir tarafından yok, ancak ben ömrüm boyu ben narahat eyleyen hisselerime borçluyum. Şu ben ümumiyetle istememişim ki ürəyimdən belə keçir ki, herkes istəyir, nə etməliysən bu özü, ömrü boyu həyatda bir iş qoyub keçməlidir. İnsanın övlətləri onların familiyaya yaddaşıdır. Amma mən fikirləşdim ki, nəysən, mənim özümdən də bir şey qalmalıdır.